Sumqayıt şəhər 56 nömrəli körpələr evi uşaq bağçasının böyük qrupunun ətraf aləmlə tanışlıq məşğələsi keçirilib. Balaca fidanlar mahnı sədaları altında zala daxil olublar. Öz musiqiləri ilə gələn qonaqları salamlayıblar. Azərbaycan Respublikasının dövlət himninin səslənməsindən sonra tərbiyəçi Mirvari İbrahimova körpə uşaqlara ətraf aləmlə bağlı suallar ünvanlayıb. Uşaqlar verilən sualları layiqincə cavablandırıblar. Dövlət rəmzləri və Respublikamız haqqında məlumat verilib. Bayrağımız üç rənglidir, mavi, qırmızı, yaşıl. Gözümün işığı da azadlıq yarışında doğan göy uşaqdır. Sən gəldin, bayram oldu. Sən başarıb gedin, sənin gözəl yoluna ilhamın davam edin. Balaca fidanlara şəkillər vasitəsilə Sumqayıt haqqında ətraflı məlumat verilib. Şəhər haqqında sənədli film izlədikdən sonra idman hərəkətləri edilib. Qruplarla işlər aparılıb. Bu dinlə tutsa, yaşa, el başdan ayağa gülüşlər şəhər. Həcanın qoynunda Azərbaycanın özünə atılan şəhər oldu. Sumqayıt şəhərinin 15 yaşı olmaq üçün babdəni yaratmışdır. Əvvəl 15 daş var idi, indi isə 24 daş var. Mağın nəzər dalmalı Sumqayıt şəhəri Xəzər dənizə sahibə yerəşini göstərir. Balacalara stimullaşdırıcı medallar verilib, Sumqayıta həsr olunan mahnılar oxunub və şəhərin simvolu quraşdırılıb. Məşğələnin sonunda çıxış edən bağçalar üzrə metodist Aynur Şirinova, 56 nömrəli bağçanın müdiri Zöhrə İsmiyeva və digərləri bu cür məşğələlərin balacaların inkişafında böyük rol oynadıqlarını diqqətə çatdırıblar. Bildirək ki, açıq məşğələlərin keçirilməsində məqsəd bağça uşaqlarının ətraf aləmlə tanışlığını daha da artırmaqdır. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.